14 plus 1-dir qardaşlar. Təcili satılır 11.900 manata. Kuza ümumiyyətlə kosmetikaya ehtiyacı yoxdur. Motoru, korobkası, xadavoyu, raması, hər bir yeri əla vəziyyətdə gündəlik istifadə olan maşındır. Sadəcə reysdən çıxarıblar maşını, təcili satılmalıdır. Sənədləri qaydasında salon səliqəli, mostda ramada problemi yox. Mühərrikdə problem, yağ azaltmağa, tüstü verməyi yox. Kuzası da əla vəziyyətdə maşındır. Qazax Heydər Əliyev adına parkla üzbəüz qardaşlar. Təkərləri normal vəziyyətdə, razvalı yox. Real alıcı görsə, maraqlanmaq istəsə nömrə qoyacağam aşağıda, əlaqə saxlasın. Kanalımıza abunə olun. Ucuz təcili maşınlarımız olur, izləyə bilərsiniz. Bax belə bir 07-miz də gəlib satışa, 2008 enjektordur. 5800 manata gəlib. Dolu aparaturalı, kosmetika super ideal vəziyyətdə. 2 motor çeşkamız var. 1.8 çeşkamız var. 5500 manata çeşkamız var. Vectran var əla vəziyyətdə. 2 motor 2000-ci il. Astran var 1.6 mexanika 2000-ci il. Astran var 2005-ci il 1.4 benzindir. 9500 manata. 2011 07 var 5800 manata. 06 var ucuz 3600 manata. 99'um var 99-cu il 2200 manatadır. Va belə bir Ford'umuz var qardaşlar. Ölkəyə təzə gəlib. 2012-dir. 2.2 CDI-də 18.500 manata. Bez kraska maşındır. İçindəki yanacağından gəlib burada dayanıb elə. Ölkədəki yanacaqdan istifadə olunmuyor. CDI-m var 203 kuza. Kondisioneri işlək zavod kuzana 8800 manata. Bez kraska Prioram var 2014 10.500 manata. Ucuz maşınlarımız var qardaşlar. Heydər Əliyev adına parkla üzbəüz. Va belə bir səliqəli vəziyyətdə udarsız vuruqsuz CDI 4 gözüm var. 2000-ci ildir. Kuza zavoddur. Motoru, korobkası, xadavoyu əla vəziyyətdə maşındır. Barterdə var. Satış qiyməti 13.900 manata. Realçılıq olsa danışıb razılaşmaq olar. Barteri özündən ucuz baha Panorama'la 2.2 CDI 2007 2.7 CDI barter eləmək olar. Yeşkan var dizel 2800 manata. Ucuz maşınlarımız var qardaşlar. Ünvan Qazax Heydər Əliyev adına parkla üzbəüz. Kimə maraqlı olsa maşınlara əlaqə saxlaya bilər. Sprinterimiz 95 texpasportdan 2.9 dizel. Turbo dizeldə, elektron nasos deyil. Motoru, korobkası, xadavoyu hər bir yeri əla vəziyyətdədir. 14 plus 1-dir. Yenə deyirəm, kimə maraqlı olsa əlaqə saxlaya bilər. Təcili nağdı satışdır. Cüzi endirimi də var. 07 2008 5800 manata dolu vəziyyətdə satılır. Maşınlarla bağlı sual olsa, barter təklifi olan olsa, aşağıda nömrə qoyacağam 0505. WhatsApp-a yaza da bilərsiniz, əlaqə saxlaya da bilərsiniz. Kimin nə təklifi olsa, nə fikri olsa, əlaqə saxlayar, alver eləyərik. Ünvan Qazax, Heydər Əliyev adına parkla üzbəüz. Gəlib də gəlib baxa bilərsiniz. Real alıcılar kimi qardaşlar, ekranı bəyənəyin, dəstək olalım. Zəhmət olmasa. Qardaşlar,